o insan hidayət tapıbdır və heç vaxt həqiqəti itirməz. İmam Cəfər Sadiq ağa bu ayəni də bu cür təfsir elədi və o raviyə bildirdi. Sələva zikirdə. Allahümmə sələ ələ Muhammed Ali Muhammed. Əgər tarixə diqqət eləsəz, baxsaz, elə bu cürdir və bu ərəb dilində usulda mistaq deyərlər. Yəni, bu mistaqın tapıbdır dünyada. Hər kim əyməyə ətara tabi olub, onların yaşadığı zaman, o müddətdə, yaxud onlardan sonra, indiki qeybət zamanında onların sözlərinə tabi olub, əməl eləyib, o heç vaxt şəqavətli bir insan olmuyordu, o heç vaxt həqiqəti itirməyib. Hər kim itaətlərindən çıxıblar, müəyyən müddət dünya malı ilə, dünyanın rəngarəngliyi ilə bir həyat keçirdi bilər, amma sonra yenə məğlub olublar, sonra zəlalətə düçar olublar. Amma əyinmənin xəttində olanlar həmişə necat tapıblar. Dünyada zülümlər də görüblər, çətinliklər də görüblər, amma onlar o səadət ki, o xoşbəxtlik ki, vəd olunubdur onlar üçün, onlar ona çatacaqlar. İmam Rıza aleyhissalatu vəssalam da bir imamdır ki, mərhum Şeyx Bəhai nəql edir, deyir, bir zaman vardı İmam Rıza aleyhissalamın hərəminin, indiki məşhədilər görüblər də, gedib görüblər o böyük, İndi böyüdüblər, o vaxt biraz kiçik imiş, darvaza qoyulmuşlar, qapı qoyulmuşlar, mərhum Şeyx Bəhai yazır. Deyir, məscidin, o hərəmin mütəvəllisi, yəni orada xadimi axşam, yəni Şeyx Bəhai deyir ki, mən o məscidin mütəvəllisinə, onun xadiminə dedim ki, siz o qapını qoyanda mənə xəbər edin. Qapını mənsiz qoymayın. Deyir, indi işlərin hamısını tamamlamış o, istəyir qapını qoyaq. Da mütəbəlli deyir ki, bunu saxlayın, zamanının alimi var, o gələcək, nə deyəcək, nə eləyəcək. Da ondan sonra bu qapını biz qoyaq. Xadim axşam yuxuda görür, İmam Rıza aleyhissalam yuxusuna gəlir, deyir, siz qapını sabah qoyun, gözləməyin şeyxi. Şeyxi gözləməyin, qapını qoyun. Bu da səhər durur, oradakı işləyənlərə deyir, bu qapını qoyun, qapını qoyandan sonra şeyx gəlir. Bəs siz niyə qoydunuz bunu, nə elədiniz? Mütəvvəlli xadim deyir, aa, mən İmam Rıza aleyhissalamı yuxuda gördüm, bu mənə belə əmr elədi. Deyirlər, şeyx ağladı. Dedilər, şeyx nə üçün ağladı, nə eləyəcəkdir? Dedi, mən bir iş görəcəkdim ki, İmam Rıza aleyhissalamın qapısını açan insanlar, elə möminlər olardı, əməli salihlər olardı. Günahkarlar ora gəlsəydi, onlar ora daxil ola bilməzdilər. Daxil olmaq istədikdə onlar bilinərdilər, insanlar tanıyardı. Məsələn, bu adam yalancıdır, bu oğrudur, bu zinakardır. Mən elə bir iş görəcəkdim ki, o bilinərdi. Amma şeyx deyir ki, mənim bu fikrim səhv fikir olubdur. Gör, ağa İmam Rıza aleyhissalamın kəramətinə baxın. O istəməyib ki, onun qapısına gələn orada xəcil olsun, xəcalətli olsun. Baxın, İmam Rıza aleyhissalam bu cür imamdır. Mərhum Şeyx Abbas Qumi yazır ki, onun ləqəblərindən ki, biri Rızadır. Həzrət elə bir ehtimala görə buna görə idi. Həzrətin düşmənləri də, dostları da ona gəlib zahirdə bir nöqsan deyə bilmirdilər. Hamı ondan razı idi. İmam Rıza aleyhissalam belə kəramət sahibidir ki, istəmir ki, onun qapısında gələn bir nəfər günahkar bilinsin. Çünki imamlarımız hamısı bu cür idi. Onların işi nə idi? Onların işi bu idi ki, bizim kimi günahkar bəndələri eləsinlər, islah eləsinlər, düzətsinlər, yaxşı bir insan eləsinlər, kəmala çatdırsınlar. Sələva zikr edir. Allahümmə sələ ələ Muhammed Ali Muhammed. Mərhum Şeyx Səduq əmali kitabında nəql edirdi.
deyir İmam Rıza aleyhissalatu vesselamın haqqında İmam Cəfər Sadiq aleyhissalam xəbər verir. Bir nəfər Tusdan gedir İmam Cəfər Sadiq aleyhissalamın xidmətinə, ağanın qonağı olur. İmam Musa ibn Cəfər aleyhissalam uşaq idi. O da orada idi, imamın dizinin üstündə əyləşmişdi. İmam soruşdu bu şəxsdən ki, sən hansı vilayətdən gəlirsən? Dedi, ah, Xurasandan gəlmişəm, sizi ziyarət edəyəm. İmam Cəfər Sadiq aleyhissalatu vesselam belə buyurdu. Səyəxrucu min sulbu. İmam Musa ibn Cəfər aleyhissalama işarə elədi. Dedi, bu uşağın sulbindən bir nəfər dünyaya gələcək. Rəculun yəkunu rizən lillah fi səmai və l-ibadi fi ərzi. Dedi, bu uşağın sülbündən, belindən bir uşaq gələcək. O, səmada, göylərdə Allahın razılığı olacaq. Yerlərdə də bəndələrin razılığı olacaq. Allah razılığı, rızayətin özünü, yəni iman özünü şamil elədi İmam Rıza aleyhissalama. Yuqdalu fi ərzikum. İmam buyurdu, onu sizin torpağınızda öldürəcəklər. Öldürüləcək orada, özü də besəm, zəhərliyib öldürəcəklər. Zülmən və udvanən. Zülm ilə və düşmənçiliklə onu öldürəcək. Allah lənət eləsin və Allah. Və yutfən biha qəribən və qərib halda orada dəfn olunacaq. Bir-iki gün bundan qabaq yadımda qalmıyor, möminlərdən biri sual elədi. Niyə Məşhədi, Kərbəlai sözü o qədər məşğur olub, amma Nəcəfi, Samirrayi, Kazimiyi, axı, onlar da imamları ziyarət edirik, onlar məşğul olmuyor. Dedim, gəlib baxasan o imamın tarixinə. Görəsən ki, o necə fəaliyyət göstərir, necə məzlum olur, deyib. İmam Cəfər Sadiq öz zamanasında xəbər verir. İmam Rızanı qərib halda, məzlum halda orada zəhərlədiyib və orada dəfn olunacaq. Allah zamanlar ləhməsiniz. Əla, məşhədilər eşitsinlər bu rivayəti, getməyənlər də getsinlər. İmam Cəfər Sadiq aleyhissalam buyurdu, əla, əla sözü ərəb dilində, qramatikasında, yəni ayıq olun, diqqətli olun, bilin və agah olun bu sözümə. Fəmən zarəhu fi qurbətihi, hər kim İmam Rızani o qurbətdə ziyarət eləsə, amma tək ziyarət yox. Və huvə yələmənəhu imamun bədə əbihi. Və özü də əqidəsi də bu ola ki, İmam Rıza atası İmam Musa ibn Cəfərdən sonra imamdır. Allah onu hüccət qərar verib, rəhbərdir. Bunu da bilə, buna yəqin getirə. Üçüncü şərti budur, müftərəzu ta'a minəllahi əzə və cəl. Və eyni zamanda əqidəsi bu ola ki, Allah tərəfindən bizə vacib olub ona itaat eləyək. İtaati məna elədim. Vacib olub bizə itaat eləmək, hər kim bunu bilə, əqidə yetirə və imamı ziyarət eləsə, kanə kəmən zarə Rəsulallah sallallahu aleyhi və aleyhi. Elə bil bu Peyğəmbəri ziyarət eləyibdir. Elə bil gedib Peyğəmbərin özün ziyarət eləyibdir. Bunu İmam Cəfər Sadiq ağa nəql eləyir, çatdırır ki, bilin, ha, İmam Rıza aleyhissalam hələ dünyaya gəlməyib, hələ işarə eləyir ki, bu uşağın sülbündən bir nəfər dünyaya gələcək, ta orada o insanlara, o möminlərə xəbər verir ki, bilin, İmam Rıza aleyhissalamın ziyarətinin savabı elə bir Peyğəmbəri ziyarət eləyirdi. Yəni, bu bir dənə rivayətdir sizin nəzərinizə çatdırdım. Əlbəttə, bu cür rivayətlər çoxdur. O qədər var ki, ərəb deyir ki, əla tuhsa, hesaba gəlməz İmam Rıza aleyhissalamın ziyarət eləməyinin savabı nə qədərdir. Həmi dünya üçün, həmi ahirət üçün. Mən inanmıram, burada elə adam olmasın ki, İmam Rıza aleyhissalamın qapısına gitsin, hacəti ilə, müşkülü ilə
və qayıdanda o müşkülün həllini görməsin. Çünki İmam Rıza Aleyhisselam Babil Həvaizdir. Salavat zikr elə. Allahümme səl ələ Muhammed Ali Muhammed. Və İmam Rıza Aleyhisselam Mədinədə yaşayırdı. Bəs Xurasanda nə edirdi? Xurasana necə oldu gəldi? İmam Rıza əleyhissalatu və səlamın haqqında bilirəm, biraz bizim cəmiyyətinin məlumatı çoxdur. Amma bəzən görürsən, ürfidə rast gəlir adam ki, İmam Rıza gəldi, orada vəli əhdidi qəbul elədi, məmuna bizim dildə deyək, mavin olur, bəzi insanlar bu sözləri işlədirlər, bunu bilin və agah olur. İmam Rıza əleyhissalam Mədinədən çıxanda, Məmun ki, dalınca adam göndərdi ki, onu gətirərlər. İmam Rıza Aleyhisselamın bir sözü var orada. Əhl-i əyalına dedi, mən xütbədə onu dedim. Dedi ki, siz mənə ağlayın, mən bir səfərə gedirəm ki, daha qayıtmayacağım. İmam Rıza Aleyhisselam bu sözü ilə işarə edirdi. Ay Mədinənilər, ay insanlar, bilin ha, mən öz ixtiyarımla gedmirəm, məni zor qoyurlar. Məni zorla aparırlar, məni zülmlə aparırlar, mən özüm ki, gedmirəm. İmam Rıza əleyhissalamı gətirəndən sonra Əbasəldi Hərəvi İmam Rıza əleyhissalamın səhabəsidir. O deyir, İmam Rıza əleyhissalam gəldi Mərvə, Məmun gəldi, Məmunun müraciəti belə oldu İmam Rıza əleyhissalama, ya bilə Rəsulillah. Qəd ərəfdu elmək və fəzlək və zohdək və vərək və ibadətək və əraq əhəqqə bi xilafəti minni. İmam Rıza Aleyhisselama belə müraciət elədi Məmun. Dedi, ey Allahın Rəsulunun oğlu, mən artıq tanıdım, sən elmlisən, fəzilətlisən, zahidsən, vərən çoxdur, təqvan çoxdur, ibadətini tanıdım və belə qərara gəlmişəm, sən xilafətdə olmağın daha yaxşıdır nəinki mən. Məmun belə müraciət elədi. Amma bunu bilin və agah olun, bu Məmunun hiləsi idi, bu Məmunun kələyi idi. Çünki o tarixə baxanda, o zamana baxanda Məmunun qardaşı ki, əmin gedəndən sonra Məmun xilafətdə olduğu insanlar bir-birinə dəymişdi. Zaman bir zaman idi ki, Məmun öz kürsüsündən qorxurdu. Öz kürsüsündən qorxuduğu üçün istəyirdi İmam Rızanı gətirə orada cəmaatı, İmam Rıza Aleyhisselamı göstərməklə özünə cəlb eləyə. Bu, bunun hiləsi idi. Ay Məmun, əgər sən İmam Rızanı bəyəm tanımırdın mı? Sənin nə həqqin var idi hələ xilafətə gələsən, sonra da deyəsən ki, sənin daha həqqin çoxdur məndən. Çünki bu, Məmunun hilə və kələyi idi. Allah lənət olsun. İmam Rıza Aleyhisselam buyurdu ki, cavabında buyurdu ki, mən Allahıma həmd eləyirəm və onun itaətindəyəm və onun əmrindəyəm, onun nəhilərinə əməl eləyirəm və əmrlərinə itaət eləyirəm. Məmun dedi ki, فَإِنِّ قَدْ رَأَيْتُ أَنْ أَعَزِلْ نَفْسِ أَنِ الْخِلَافَ وَأَجْعَلَهَا لَكَ وَأُبَايِعَكَ Mən isə Yəbnə Rəsulullah, belə düşünürəm ki, artıq mən öz xilafətimi götürüm və səni xəlifə qərar verim və sənə biyyət edirəm. Bu, İmam Rızaya bu sözləri deyirdi, elə düşünürdü, çünki imansızdır da. Əgər bunun İmam Rızaya imanı olsa, bilir ki, imamın elmi bir elmidir ki, Məmun, sən onun qabağında danışa bilmirsən, bilməyəcəksən. Çünki bu da Məmunun cəhaləti və imansızlığı idi İmam Rıza Aleyhisselamın bu sözləri. İmam Rıza Aleyhisselam buyurdu, İnkanət hazihil xilafətun ləkə. Əgər bu xilafət sənindirsə, vəllahu cəhələha ləkə. Əgər Allah bu xilafəti sənin üçün qərar verir, fəlayə cuzu ləkə əntəx ləkə libasən, əlbəsə kəllə və təcəlhu ləqeyrik. İmam elə istəyirdi onu itaət, onu islah edəsin. Amma o cahil idi, islah ola bilmirdi.
İmam buyurdu, əgər bu xilafət sənindirsə, Allah sənin üçün qərar veribsə, əgər bu libası, bu əbanı sənə geyindiribsə, onda sənin haqqın yoxdur, sən bunu başqasına verəsən. وَاِنْ كَانَتُ الْخِلَافَتْ لَيْسَتْ لَكَ Əgər bu xilafət sənin deyildirsə, فَلَا يَجُزُ لَكَ اَنْ تَجْعَلَ لِي مَا لَيْسَ لَكَ Bu da icazəlidir, sənin olmayan bir şeyi mənim üçün necə qərar verirsən? İmam hələ onu başa salır, islah edir, məmun. Bu hiləgərliyindən, bu pis niyyətindən əl çək. Adam ol. İmam hələ onu istəyir, belə islah edirsən. Elə ki, məmun gördü ki, yox, İmam Rıza Aleyhisselamın məntiqi qabağında söz deyə bilmir. Elə dedi, yəmnə Rəsulullah, fəlabud dələkə min qəbulə hazırlı əhmər. Lazımdır, sən gərək bunu qəbul edəsən. İndi keçir icbara. İmam Rıza Aleyhisselam buyurdu, mən heç vaxt qəbul eləmərəm bunu. Öz xatirim ilə, öz meylim ilə qəbul edeyim, onu qəbul edəm. Məmun dedi ki, fəin ləm təqbəl xilafə, əgər bu xilafəti qəbul eləmədinsə, onda fəkun vəliyyə əhdilidlətli təkunə ləkəm, əl xilafə bəədi. Onda gələk mənim vəliyyə əhdim olasan, mən öləndən sonra sən xəlifə olasan. İmam Rıza aleyhissalam bilirsiniz, mənə cavab verdi. Buyurdu, inni axrucu minə dünya qəbləkə. Mən səndən qabaq dünyamı dəyişərəm. Məsmumən, məktulən, bizzə, sən məzlumən. Özü də zəhərlənəcəyə, məzlum halda mən səndən qabaq dünyamı dəyişərəm. Məmun cavabında dedi, hə, sən bu sözləri deyirsən, istəyirsən, cəmaata bildirəsən, güva sən dünya malın dalıca gedmirsən, imama dedi. İmam buyurdu ki, mən dünyaya gələndən indiyəcən yalan danışmamışam. Bu da məmunun imansızlığı idi, məmunun yalancılığı idi, məmunun mömin olmamağından xəbər verirdi ki, imama istəyirdi ki, yalan bağlasın. İmam buyurdu, mən dünyadan gələndən indiyə qədər yalan danışmamışam. İstəyirsən, sənin məni bura çağırmağın həqiqətidir deyir. Nəyə görə çağırırsan? Məmun dedi, deyilən. Dedi, amandayam, dedi, bəli. Dedi, məni çağırmırsan öz xilafətüvi, öz rəyasətüvi möhkəmlədəsən mənim vasitəmlə Peyğəmbər balasının arxasında gizlənib cəmaatı ilə parladasan. Sən məni buna görə bura gətirmirsən. Nəinki xilafət, nə vəliyyə, bu sözlər hamısı sənin kələk və iynə. Onda məmun dedi ki, daha başqa yolu yoxdur. Gərək icbari şəkildə qəbul edəsən. Baxın, bu hədislər, bu tarix hamı göstərir ki, İmam Rıza aleyhissalam öz xoşu ilə gəlməmişdi. Və məmun icbar eləyəndən sonra dedi, ya qəbul eləməlisən vəliəhdliyimi, ya da ki, xəncərlə öldürüləcəksən. İmam Rıza aleyhissalam buyurdu, madəm ki, iş bu yerə çatdı, qəbul edirəm, amma şərtləri var. Şərtlər nədir? Şərtlərdən biri budur ki, mən bir adam çıxardım, bir adam işə qəbul edeyim, dövlət işlərinə qarışım, bunların heç biri olmaz. Mən ibadət edəcəm məsliyyətə. Məmun qəbul edədi. Usul-i Kafi kitabında yazır ki, Günlərin bir günü bayram günü idi, məmun bir nəfəri yola saldı, dedi, gedin İmam Rıza'ya deyin ki, libasın geysin, bayram namazını qılsın. İmam Rıza aleyhissalamın yanına bu şəxs gəlib deyəndən sonra İmam Rıza aleyhissalam xəbər göndərdi. Məmun, bizim şərtimiz var, mən ictimai işlərlə qarışmayacağam. Məmun xəbər göndərdi ki, dedi ki, mən istəyirəm siz cəmaatın içində namaz qılasınız, cəmaat sizin elminizdən, sizin təqvanızdan, sizin əxlaqınızdan bəhrə aparsın. İmam Rıza aleyhissalam buyurdu ki, onda mənim babam, atalarım necə bayram namazına gediblərsə o cür gedəcək, dedi onda ged. Deyir, İmam Rıza aleyhissalam bu sözü deyəndən sonra,
məmun əskərlərin hamısını minik vasitəsindən əllərində silah hamısı döşdü İmam Rıza Aleyhisselamın qapısına, gördülər İmam Rıza çıxmır. Elə ki, gün çıxdı İmam Rıza Aleyhisselam durdu, qusl elədi, libasını geyindi, özü də rivayətdə yazır ki, şalvarının balaqlarını çırmaladı, ayaqyalı, üç dəfə Allahu Əkbər, Allahu Əkbər, yanındakı neçə nəfər var idi, onlara da dedi, mən dediklərimi təkrar edeyim, deyə bütün Xurasanı artıq İmam Rıza Aleyhisselam o bayram namazına gedəndə bir dua var, o duanı oxuya-oxuya gedəndə Xurasan hamısı naləyə bürünmüşdü Həzrətin o məhabətindən, Həzrətin o bayram namazına necə getməyindən ayaqyalın. Deyir, məmunun əsgərləri ki, gördülər İmam Rıza Aleyhisselam ayaqyalın piyada yolu gedir, hamı miniklərin silahlarını atdılar, onlar da düşdülər İmam Rıza Aleyhisselamın dalıyca, dedi, mənim babalarım belə gediblər namaza. Onda məmunun vəziri dedi, Allah ay məmun, saxla bunu, əgər bu cür getsə, müsəllaya çatsa, o namaz qılınan yerə çatsa, tamam Xurasan vilayət ama bunu quşulacaq, sənin ilə hakimiyyətin burada dağılacaq. Məmun dərhal adam göndərdi, İmam Rıza Aleyhisselamı yolun yarısından qaytardı. İmam Rıza Aleyhisselatu Vesselam, məmun onu nə qədər zülm elədisə, gətdisə, istədi o hiləni bərpa eləsin, insanları allatsın, eləyə bilmədi və eləyə də bilməz. Çünki imam, imamın elmi, elmi lədunnidir, daha o Allah tərəfindən verilən bir elmdir. İmam hər bir zamanda Allahın həqiqi olan o hökmləri yer üzündə saxlayır və qoruyur. Səlavat zikr edir. Allahumma salli ala Muhammad wa ali Muhammad. Məmun nə qədər əlləşdisə, eləyə bilmədi bu kələyinə, bu hiləsinə sahib olsun, onu həyata keçirsin. Artıq acizlik əlaməti olaraq əl attı qətlə. Allah lənət eləsin Allah. Ta indi rivayətlərdə müxtəlif yazırlar. Əbasəl Dəhərəvi yenə də nəql edir. Deyir, bir günləri də İmam Rıza Aleyhisselam məni çağırdı. Dedi, get, filan yerdən torpaq gətir. Eşitmisiniz də onu danışmıram mən. Xülasəsi bu idi, deyir, İmam Əbasını götürdü. Dedi, indi məmunun bir nümayəndəsi gələcək, məni saraya aparacaq. Əbasəm, əgər görsən ki, mən çıxanda Əba başındadır, yəni başımı örtmüşəm, onda məni daha dindirmə. İlk mən dünyamı dəyişəcəm. Gördüm ki, Əba çiynindədir, onda bilginə ki, mən yaşayacağam. Əbasəq deyir, İmam Rıza Aleyhisselam getdi o saraya, mən də getdim onunla. Məmun üzüm var idi qabağında, salxımın yarısını yemişdi, bir hissəsi qalmışdı. İmama dedi, bundan meyl elə, bunu mənə hədiyyə gətiriblər. Hədiyyə gətiriblər, bunu meyl elə, mən sənsiz bunu yiyəndə narahat oluram, gərək sən də yiyəsən. İmam yemədi, meyl eləmədi. Məmun imamı an verdi babalarına, Peyğəmbərə, dedi, an verirəm səni əmir-i müminilə, bundan meyl elə. İmam dedi, mən xoşumla meyl eləmərəm. Ən nəhayətə ki, imam üç dənə giləsin, rivayətdə var. Üç dənə giləsin bu üzümdən götürdü. Əlbəttə bu icbari şəkildə oldu. Çünki imam buyurdu, bu sözü dedi. Dedi, mən öz əlimlə özümü həlakətə atmalıyım. Quran ayəsi deyil. Ki, öz əlhüzlə həlakətə əzət buyurdu. Mən öz meylimlə, xoşluğumla eləmək. Amma məmun icma elədi. Əbasət deyir, gördüm, imam gəlir. Amma Əba başındadır. Gəldi, yetişdi o yerə ki, qəlim, məzulub. Çox çətindir. İnsan öz vətənində, öz yerində, öz qobun, öz yaxınların içində olsa, dünyasını dəyişər, bu başqadır, Əba başqadır. Məzulub, yanında heç kim yox.
Deyir, imam girdi o otağa ki, orada qalırdı, qapını ördü. Əbasaq deyir, mən çıxdım o səhlə, gördüm bir nurani uşaqdı, bir nurani uşaqdı. Özbə-öz gəldi mənlə, dedim, sən kimsən ağanın qapısına tərəf gedirsən? Dedi, ənə hoccatullah əleykum, mən Allahın hüccətiyəm sizə. İmam Cavad Aleyhisselamın 7 yaşı vardı. Mədinədən gəlib, deyir, İmam Rıza mənə demişdir, bir uşaq gələcək, oğlum gələcək, Mədinədən mənə namaz qılacaq, göstərişlər vermişdir. Deyir, dedim, ağa, qapı bağlıdır. Onda deyir, gördüm, o uşaq gəldi, daxil oldu İmam Rızanın qaldığı otağa. Əbasət deyir, qapının arasından gördüm, İmam Rıza Aleyhisselam bir qucaqlaşır. Valla roza da oxuya bilmirəm, amma bir şey yazıblar, istəyirəm onu bunu oxuyam sizə. Sallallahu aleyküm, ya Əba Abdillah Hüseyin. İmam Hüseyin Aleyhisselamın əzası bundan da bətəridir. Amma İmam Rıza Aleyhisselamın dilindən yazıblar bunu. Deyir, gördüm əvasət deyim, yeri budur ki İmam Rıza'nın dilindən olsun. Onu hamısı söndürdünüz, mən oxuya bilməyəcəm. Salavat zikir elə. Allahumma salli ala Muhammed ve ali Muhammed. Əbasət deyir, gördüm bunlar qucaqlaşıblar. Şair deyir ki, yeri budur ki İmam Rıza bu sözləri deyər. Üzün qoyub quru toprağa çox məlal ilə üzün qoyub toplu quru yerdə çox məlal ilə deyərdi dərdu dilin bu zaban hal ilə çıxırdı ərşə fəğani Oğul cavad ölürəm Çıxıbdı hər şəfəqanim Oğul cavad ölürəm Yetib dudağı məcanim Oğul cavad ölürəm Əlim ürəkdə, üzüm yerdə, gözlərim qapıda. Yoxumdu kimsəyə cümanim, oğul cavab ölürəm. Öləndə gül üzümü bari. Ölənddə gül üzümü bari qibləyə döndər Gedibdi tağı təvanim, oğul cavad ölürəm Əvasət deyir, gördüm atabala ilə qucaqlaşıblar Zəhrin nəticəsində gördüm imamın ağzından elə köpük gəlir Deyir, ata, səni necə zəhərlədilər, məni də məmunun sarayında zəhərlədilər Ələ ələnə ilə qovmə qalimin İlahi pərverdi, ya Rabbi, İmam Rıza aleyhissalatü və salamdan ayrı salma İtimasıdır o Günlərimizi xeyr elə İlahi pərverdi, ya Rabbi, cəmi ki, bura toplanır, nə müşkülləri, nə hacətləri var İmam Rıza Aleyhisselatü Vesselamın xatirinə bu müşkürlərin hər yerə. İlahi pərvərdigara, dünya və ahirətdə İmam Rıza Aleyhisselamın bu möminlərə şəfi qərar verir. Bu dualarımızın qəbul olunmağına üç dəfə sələvat edir. Allahümə